Hər il Muxtar Respublikamıza minlərlə turist gəlir və gələn hər kəs şəhərimizin təmizliyindən, insanların güləriz və mehriban olmalarından, gəzməli və görməli yerlərdən ağız dolusu danışır. Bu dəfə şəhərimizin qonaqları Natiq Turizm şirkəti tərəfindən dəvət olunan Almaniyalı və Fransalı qonaqlar olub. Cəmi bir gün ərzində bir çox tarixi yerlərdə olan turistlər NTV xəbərə şəhərimizlə bağlı təəssüratlarını bildirdilər. This is my first time to Azərbaycan. Mən ilk dəfədir Azərbaycana səfər edirəm. Özümü çox şanslı hesab edirəm bunun üçün. Əlincə qalaya qalxdıq. Xan sarayında və Xalça muzeyində durduq. Gəzdiyimiz yerləri heyranlıqla izlədik. Bütün dostlarıma Naxçıvana gəlməyi və buradakı gözəllikləri görməyi tövsiyə edəcəm. Fransız qonaq isə gəzdiyi yerlərlə bərabər milli mətbəximizin ləziz təamlarını çox bəyəndiyini qeyd etdi. Biz dünyanın Machu Picchu-su adlandırılan əlincə qalada olduq. Qala divarları, ora qalxan uzun pilləkənlər marağımıza səbəb olan digər məqamlardan oldu. Nuhun məzarüstü türbəsini və Möminəxatın türbəsini, həmçinin açıq səma altında muzeyi ziyarət etməyi də unutmadıq. Türbə bizdə xoş təəssürat yaratdı. İlk səfərimiz olmasına baxmayaraq, insanlarınız bizi təəccübləndirdi, çünki çox mehribandılar. Bu da bizə təbii ki, xoş təsir bağışladı. Bu arada sizin milli yeməkləri qeyd etmək istəyirəm. Təamlarınız çox dadlıdır. Qeyd edək ki, Natiq Turizm şirkəti tərəfindən bu ilin 9 ay ərzində Avropanın bir sıra ölkələrindən Almaniya, İngiltərə, Braziliya, İspaniya, Malayziya, Singapur, Dubai, Amerika Birləşmiş Ştatları, Rusiya, Hindistan və bir sıra ölkələrdən 450-dən artıq turist gətirilib. Qonaqlar öz ölkələrinə qayıtdıqdan sonra burada çəkdikləri foto şəkil və videoları sosial şəbəkə hesablarında paylaşaraq Naxçıvanın geniş turizm potensialını həm yerlilərinə tanıdırlar. Xanım Rüstəmzadə, Rəşad Əkbərov, xəbərlər.